İmran dayıya vereyim mikrofonu, zahmet olmasa. Dünən İmran dayı burada kısa olarak danışdı. Kənanın ölümüyle bağlı kesici sücretleri bir daha təqdim edeceğim tamaşaçılarımızdan. Dikkatle bakmaqlarını xahiş edirik Kənanın ölümüyle bağlı. İmran dayının gəlini, övladı daha doğrusu, biraz psixoloji cəhətdə gərginlik olan bir kardeşlerimizdandır. Ama onu idare, özü-özünü idare edilmiş. Özü-özünü idare edilir. Bir gün gedir, buna öz oğluna uygun bir kız aktarır. Ve deyirlər ki, bəs Ayşen adında bir kız var, Nicata gəlin onu alaq. Ayşen de evin tək kızı olub, evladı olub, razılaşırlar. İmran dayı da bu aksakal yaşında, indi diline yaxşı mənada belə pis çıxmasını yozmayaq sözümüzü, biraz şirin diline salıb, deyib ki, vallahi gəlini işlətməyəcək de, bir çayımızı versin, Nicata yaxşı baxsınlar, bəsimizdir. Elə olub ki, bu gəlini gətiriblər. Gəlin 6-cı ayda həyat süpürmə məsələsi olanda anası gəlir, gəlini belə deyir, götürüb aparır ki, siz bizə demişdiniz ki, bu qız həyat süpürməyəcək, iş görməyəcək. Belə bir söhbət olub. Və ondan sonra qızı götürüb aparıb. Qız da sonra övlad dünyaya gətirir, Nicatdan dünyaya gətirdiyi günü də elə xəstəxanada onu atır, gedir. Bəli, İmran dayı da indi yaş yarımlıq uşaqdır, bir il bundan qabaq baş verib. O uşağı bu ahıl yaşında oturub baxır və deyir ki, mənim bu gün istəyim odur ki, yığışın, gəlin, gedək, gəlinimi götürün, gəlin. Yəni, indi nə olar, həyətdə süpürmək olar, kənd yerdə. Hardan gəlmişdin İmran dayı? Göranboydan. Göranboydan gəlib, nə olar, həyətdə süpürmək olar, iş də görmək olar. Bu adi haldır, indi mən bir kəlmə sözdə işlətmişəm ki, həyət süpürməyəcək. İndi bundan ötürü gəlin mi çıxıb gedər evdən? O dünən düz idim Aydınxan müəllimin deməyi ki, bu aqsaqqal kişi gəlsin həyəti süpürsün. Aydınxan müəllim de... Amil müəllim, bu belə bir görmüşük de biz keçmişdən de. Qadın evin qadını, həm evin kənizi olmalıdı, həm xanımı olmalıdı. Kişi de həm evinin nökəri olmalıdı, həm de ağın. Necə yəni mən həyət süpürmürəm? Bəs biz zibilliyi sən eləmirsən, kim gəl bu aqsaqqal süpürəcək, qonşu süpürəcək. Öz həyətin de sən, öz yurdun ocağındır. Kim süpürməlidir bunu? Soruşarlar adamı. Deyil anası qıskanırsın. Benim ayıbdır, sən öz ayağının altını təmizləyirsən, bu ayıbdır. Bundan ötürü ana gəlib öz kızını götürüb aparır, ailəni dağıdır. Bəs fikirləşmir ki, bunun kızı gələcəkdə nə olacaq bunun? Bir süpürgəyə dözmüşsə, səhər gedib başqalar, öz həyətin, özü üçün işləməyənlər başqalara işləyir, atalar deyil. Özü üçün ev süpürmüş gedib sonra kiminsə həyətini süpürəcək. Elə bir şey olur. Sonra sən uşağı elə doğuş günü ya 5 gün sonra at çıx get günə. Bu hansı insanlığa çıxan şeydir? İzləməsinlər məndən. Biraz ağır danışıram. Bu, yəni əgər bu, yenə o deyir ki, gəlsin uşağına baxsın, o böyük humanisti gedir bu adam. Valla böyük humanisti. Özü baxır nəvəsinə, körpə. Deyirəm ki, əgər o, bu proseslərdən sonra bu gələ deyir ki, gəlsin gəlinim evinə qayıtsın, uşağına baxsın, halaldır kişi sənə. Bəs o süt məsələsi falan necə eləyirsiniz o uşağı? Məsələn? Süt istəyir də bu, körpədir də. Yeməksə... Uşaq yeməkləri. Uşaq yeməklərini. Süt vermirsiniz? Süt vermirik. Yox, o mənada yox. Yəni keçi sütü falan içərdə. Bütün hazırlanmış yeməklər satılırlar, onlardan. Ona görə Rus yeməklərini yedizdirirsiniz, uşaq da böyür, qaçır Rusiyaya. Oğlan da qızdır. Oğlan. Qaçacaq Rusiyaya. İndi bu gəlin qaytarılması və sizin məqsədiniz nədir? Necə? Böyüşməli döyüdük. Bildim, Rus yeməklərlə də yedizdiririk, sonra uşaqları Rusiyadan yığışdıra bilmirik. Öz yeməklərimizdən də yedizdiririk. İndi istəyirsən ki, gəlin qayıtsın. Əlbəttə qayıtsın da, o anasız qalmasın. Nicat nə deyir? Nicatı niyə gətirmirsən bura? Nizatın gəlməyə getməyi mən həll eləyim, gətizdir onu. Pis vəziyyətdə qalmışam, hələ bu görməyin, zorla... Yaxşı, Ayşən bilməm, indi gedəcəyə getməyin, amma Ayşəni, bəli, doktor. Amin mənim, üzr bir kəm. Deyəcək, uşağı, o, çox yaxşı fikirdir, uşağı gətirsəz bura, o nənəsidir, hər adam nənə sayılır, anası görsə, bəlkən bir az içindəki insanlıq hissi, nənəlik hissi, analıq hissi aylar, onda durub yara. Uşaq indi bir yaş yarım da elə deyir. Bəli, onun bu da dişinin olan vaxtıdır. Belə körpəni da atıb gedərlərmi? Ay nənə. O elə mərkəzi xəstəxanada atdı elə. Deyirəm də belə uşağı da indi. Yəqin elə bir qarın məqamı var, bəlkə onu biz bilmirik. Əks tərəfi dindirəndən sonra nə isə. Nə qarın məqamı ola bilər burada uşaqla bağlı? Yəni nə baş verə bilər ki, ana uşağını atıb getsin? Ana da doğum evindən uşağını atıb getməz. Amin müəllim. Ana təsir altdadır. Mən onu keçən dəfə dedim, tək övladı olan analar istər oğullarını, istərsə də qızlarını qıskanır. Bu belədir.
Ona görə də tək övladı uşaqları alanda bax, o problemlər yaşanır. Bəs bu uşağı atmaq nə deməkdir ki? Yəni, bilirsiniz, niyə buna reaksiya verməyiniz? Anasında psixoloji problem var. Oğlanın özündə də problem var. Yox, söhbətlə gedmir. Anası bəlkə də ona çatmır ki, analıq olub, ev vaddı, nədir? Sadəcə düşünüb ki, iqoşka da verdilər, bir-iki dəfə oynatdı, tuvadı. Əvəzində təzə qəşəng iqoşka verdilər, kukova verdilər. Bəlkə də çatmır ona ki, ana hissi keçirmir. Bir dəfə görsədirlər uşağı, bəlkə də... Heç görməyib uşağı. Görməyib uşağı. O heç bilmir ki, mən ana olmuşam, olmamışam, doğmuşam, doğmamışam. Ona çatmır vabşi, o nədir bəlkə də. Yəni ki, psixoloji statuslarını biz... Bilmirik axı, ana nə vəziyyətdədir. Amma bir həqiqət var, doktor çox gözəldir. Yəni ki, o bilmir olar. Amma bir şey var da, biz həyatda belə görmüşük ki, görür də indi, Allah heç kəsi göstərməsin, o uşağını atıb gedən analar, o böyüyəndə uşağa möhtac olurlar. Analarını atıb gedən övladlar, o anaya möhtac olurlar sonra. Bu həyat belədir, ola bilməzə bu, Allah bunu bağışlamaz edin. Barışığa getmirsiniz məhz olmasa? Bir barışır üçün. Heç kür alınmır, heç kür. Alınmır. Bə səbəb nədə alınmır? Nə deyirlər alınmır? Nə iddia səslənirlər? Nə iddia səslənirlər sizə qarşı? İddia qaldırırlar ki, bizim qızımız orada çox işləyir. Yəni, biraz maddi... Bəlkə istismar eləyirsiniz o gəlin o evdə? Ona görə gəlin gedin. Xeyr, xeyr. Bəlkə mal çoxdur, mal qara çoxdur. Yoxsa, nə mal var, nə qoyun var, bir balaca həyətimiz var, eşəyimiz yoxdur. Sizin üzrünüzdə paltarlarınızı kim yiyor? Paltarlarımızı... Kim yiyor, yoldaşınız? Hələ ki yoldaşım. Yox, gəlin olanda kim yiyor? Yox, hələ ki yoldaşım nədir? Hələ ki yoldaşım nə deməkdir? Arvadım yəni mənim. Hələ yox, bildimi, hələ ki dedin ona görə. Boşuyursan arvadı. Ha? Boşuyursan arvadı. Niyə boşum ki arvadı? Deyirsən, hələ ki arvad yiyor. Yəni o yiyordular, elə gəlin də onda o yiyordu. Valla sən elə bir nəsə şübhələndirirsən məni. Yox, nə şübhələnmək var? Sadəcə, biz siz nətərdə, bəlkə maddi cəhətdən gəlib görüblər ki, burada imkan yoxdur, ona görə çəkiblər. Bilir ki, Allah can sağlı versə, hələ ki... Cehizlərini aparıb, qız. Elə cehiz gətirməmişdir. Paltaryon gətirmişdir. Yox, xeyr, xeyr. Dedim, bəlkə ona görə hələ ki deyir. İndi əks tərəfin qəti fikri nə olub, boşanmaq? Heç... Danışığa gəlir ki, getmişsən. Qardaş, danışığa sən getməsən, mən yox. Həmən getmişəm də. Nə dedilər? Qapıdan qovdu. Heç kimi, yəqin nəsə bir gizli məqamlar var ki. Getdim, hər türə yolla, bütün dövlət strukturlarında getdim. Yəni, Ailə Uşaq Mərkəzi, İcra Hakimiyyətindən alınmadı. Bəs o qadın indi tək yaşayır, öz anası ilə? Anası ilə yaşayır, dayısının... Yəni, ərə getməyib ki, hələ? İndi gücü bilir... Yox, yox, bir dəqiqə al. Hələ o haqda mənim xəbərim yoxdur. Yox, necə ki, bilmirsə, bəlkə ərə gedib ona görə qapıdan qovub səni. Ki? Bəlkə ərə gəlir... Ay, yox, bilmirəm də, xəbərim yoxdur. Sən elə faciən ondadır ki, heç nəyi bilmirsən, iddiyə qaldırırsan, qardaş. Bu gəlin gedib il yarımdır, düzdür. Hə. Elə suallar verilir ki, siz sual qarşısında acizsiniz. Niyə aciz o... Bir dəfə getdi, qaytardılar qardaşı, iki dəfə getdi, üç dəfə getdi. Hə, getdi. Neçə dəfə getdiniz? Nəsər ki, nə? Görənbəyir, onun icra hakimiyyəti qəyilməmiş öbəsə kim getmişdi ora? Onlar özləri getdilər. Özləri niyə sizlərlə getmədi, niyə onlar getmədi? Elə məsləhət olundu, mən nə bilmədim? Necə məsləhət olundu? Sənin gəlində onların yox. Mübahisə olmasın deyə aparmayıblar. Hə, mən Gizlədirlər, siz gidib kimi gətirəcəksiniz? Siz Hint kinosu danışırsınız İbrahim bəyim, yoxsa Hint kinosu danışırsınız? Hint kinosu hiss eləyib danışıram. Hint kinosu. Mənim indi onu sapaq çəkib şeydir. Qapıdan qovublar məni. Xəbərin də yoxdur, ərə gedib getməyib. Bu nə Hint kinosu? Adam hiss eləyə bilər. Qızın anası gəlib görüb ki, bunlarda imkan yoxdur. Kəsib ailədir, o yazığın görünüşünə baxan kimi. Kəsib ailədir. Onların imkanı necədir? Nə imkan olur ki, Məndən denən eyni. Yox, yəni ağır vəziyyətdə dolar. Dayısının bucağında yaşayırlar. Anası boşanıbdır, ondan anasıdır. Bu hələ Hint kinosu kimi bir şeydir. Doktor, hələ bu Hint kinosu kimi bir şeydir. Amil deyil. Yox, amma bu işləməyə görə aparıbsa, əslində bu da ola bilər. Oğlan amma əskərlikdə olub. Əskərlikdə olub, bəli. Oğlan olubsa, deməli, oğlan özü-özünü yaxşı idarə eləməyə bacarır. Sadəcə qız...
Ne bileyim Ayşe, bir telefonları götür. Hiçbir gelin de hoş gününden, hoş anından evden terk edip gitmez. O cümlede çatmır da hemen. Niye gitmirleri? O kadar güzel şeraitli evde yaşayırlar, kudururlar bazıları. O Görenboğun kendinde yaşıyor, Kızıl Asulu kendinde yaşıyor. Kişen defa dedi kardeş, evet. O kentte yaşıyor. Düzü kentte 4 tane orta mektep var, 10 illi orta mektep var. Yani diyeyim ki böyle. Yani ziyalılarda yetiştik. Belli, 11 orada olsun, 11'inde 11. Siz yaman kocaymışsınız. Belli, belli. Yani onu diyelim ki, bu valideyin gelir, yok cevabı verilir. Burada neyse karanlık megam var olsun. Ben beyler, üzül istedim aksakla bir şey. Hangisi karanlık megam var? Değil, ben de bilim, görüm ne olur. Ben de bilim denen ki, görüm ne olur. Evveller, özür istedim bu ifade temasyonu. Evvelden boşanmış kadını yakın bırakmıyordu ilişkisi. Bu erden boşanı biz kabullen. İndi özür istedim. Öyle bir boşanan araba daha o gelir, o götürür. Biz şimdi o gidiyorlar boşanan kadınlardan ötürü. Sizin məqsədiniz indi nədir ki? Kız qayıtsın evine. Məndən olsa əlbəttə qayıtsın. İndi kız qayıtmazsa neyəcəksiniz? Uşağa baxacaksınız? Yoxsa cetdoma verəcəksiniz? Ne cetdoma verirəm? Mikrofona. Özümüzdə bir böyüyəcəyik. Oğlan da kızdı. Oğlan. Ama ancak mi? Onun sənətləri düzəlməlidir. Qayyum o söz heç olmasa biz ala bilərik. Sənətləri doğum evində verilir kağız. O kağıza əsasən müraciət edirsiniz asan xidmətə. Sizə ana da çox əsas vacibdir. Kim müraciət edəcək? Kim gedir? İmran bəy. Ana da olmalıdır orada, ata da olmalı. Bu kişi deyir, heç olmasa yaxşı istəmir, istəmir. Çıxsın ortaya görə bu zaksdağı var bunlar. Bax elə günah sizdədir ki, bu günah valideynlərdədir ki, rəsmi nikah olmadan oğlunu evləndirir, kızını götürür. Bax indi danışırsınız. Nikah bağlamaq elə bir sən Hasan dişdi. Vallahi. Nədir nikah? 400 manata başa gəlir. Nə ilə eləmək? Qardaş, boşanmaq da bu dəqiqə 1000 manata gəlib çıxır. Hələ vəkilsiz ha. Bu kişini günahmır. Allah heç kəsin başına gətirməsin. Düşmüşük uşaq belə, bu kişini günahmaq olmaz. Bunu bu yazıq çapalır ki anası gəlib uşağına sahib dursun. Bunu axı ərər var ki, bunun heçdə qeydiyyatı yoxdur. Kim qeydiyyat sağlayacaq? Onun geyimlərini, geyiminə bax, kasıb adamdır. Onu qeyrət, namus, şərəf işindədir ki, alıb gəlir bura. Yaş yağımda uşağın sənədi yoxdur. İmran bəy, əgər nikah yoxsa kağız da verməyəcəklər. İmran dayı, bu gün Ayşə desə ki, uşağımı istəyirəm, verərsənmi? Xeyr. Niyə verməliyəm ki, nəyə görə? Bəlkə yaxın tut, bəlkə uşağını istəyib verməmsən heç. İsteyib et. Olmuyor hele bir şey. Bir de oğlumuz ona atalık verip verir atalık verir. Ayan müəllim. Nətər bu uşağı hastanada atıp gidip ona uşağı mı vermek olar? Dönem belki indi deyəcək ki uşağı məndən zorla alıblar. Yok ona uşağı istəsin, neyi xatırını istəyəcək? Başını dərdin, dərddən qutarmaq üçün. Alacaq uşağı verəcək ora bura. Elə ona uşağı etmək. Amir müəllim. Niyə siz icra hakimiyyəti ilə, ailə uşaq mərkəzi ilə əlaqə saxlar? Mən komitəyə məlumat vermişəm, amma sadəcə bu gün bilirsiniz, bizdə profilaktik məsələlərə görə biz sabaha saxlamışıq bu məsələni. Amma bir istəyirəm Ayşənə səslənim ki, Ayşən götürsün bir telefonları, bir danışsın, Nicat özü... Onun telefonu yoxdur, Ayşənin telefonu var, özü o təsir altdadır, hiç danışa bilməz. Anası danışsın. Ay, danışam mən. Anası ilə, dayısı ilə danışmaq. Onun bir balaca dayısı var. O dünən zəng eləyibmiş evə yoldaşıma. O deyib ki, qoşsalar mən danışaram. Dayısın qoşun, dayısın qoşun. Doktor yaxşı bilər, bir dəqiqə, doktor yaxşı bilər. Bu izah eləsin, bir dəqiqə, izah eləsin ki, təzə doğulmuş uşağı bir yaş yarıma çatdırana qədər hansı proseslər, hansı çətinliklər lazımdır? Bəli, bəli, bəli. Bir deyinəndə gör, nə qədər əziyyət onu gətirir, bir yaşa çatdırır. Evə bir manat gəlir, yoxsa, amma o uşaq... Hər ay 500-600 manat pul tələb edir. Anaya vermək mi olar onu? Söhbət gedmir, anadan vermək. Söhbət əlaqə saxvasında ki, nə baş verib, bir tərəfli ancaq eşidibsiniz. Nə baş verib, qulaq asmaq lazım. Məsələ ona görə indi mən deyirəm. Heç sinə baş verməyib, atıb uşağın çıxıb gidib. Nə baş bilirsiniz? Doktor, hər nə baş veribsə də ona haq vermir ki, ana təzə doğulmuş uşağı atıb getmək. Nə olur olsun uşağı atıb getmək olar mı? Ay, sağ ol. Sadəcə olaraq bu ailədə problem ondadır ki, bunlarda rəsmi nikah yoxdur. Siz deyə o yaddan çaldırsınız ki, bu anada psixoloji problem var. Bu adam düşünmür ki, mən hamilə olmuşam,
evvat doğmuşam, evvadı görsənməyiblər ona. Sadəcə deyiblər, oyun oynuyor bəlkə də. Buna bir oyun kimi baxıb bəlkə də. Əziz doktor, çox humanist danışdın, deyilmi? Çox. Real danışdın. Ancaq, yox humanist, real deyə, ancaq yenə deyirəm, nə qədər o ana hissləri itirsə də, bu bətnindən gələn 9 ay bətnində gəzdirib, dünyaya gələb uşağın atıb. Dedilər bir oyun oydu, qarnın babaca pişik balasını atıb çöldə. Müəllim, axıda bilirsiniz nə yazıblar? Az yaşlı kimi nəzərdə tutublar. Mən sual verdim ki, bunun uşağı dünyaya gələndə 22 yaşı var. Deyir, onu psixoloq ilə dəyərləndir.